Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həsən Əliyev küçəsində 22 mərtəbəli binanın 15-ci mərtəbəsində 216 kvadratlı qazlı kupçalı əşyalı bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, allı olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, vaxtında sizə məlumatlarımı verim. Mənzilin də qiymətin son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, birinci nəzərdə çatdırıram ki, Sosial Əmlak Bina Evləri kanalına abunə olmağı unutmayın. Birinci ora abunə olun. Sosial Əmlak kanalı ayrı, Sosial Əmlak Bina Evləri kanalı ayrıdır. Orada abunə olmağı unutmayın, bəyənməyi də unutmayın. Keçən indi evin təqdimatı haqqında sizə nəzərinizə çatdırım. Hörmətli izləyicilər, gördüyünüz kimi bura kukla, studiya, zal hamısı bir yerdədir. Gördüyünüz kimi burada nə əşyalar varsa hamısı mənzilin içində qalır. Yenə qeyd edirəm, mənzil kupçalı 216 kvadratlıqdır. Demək, 3-dən 4-ə düzəlmədi. Burada bir ev sahibi belə bir yataq düzəldi. Burada əslində bir böyük bir zalın bir hissəsidir. Bölüb bura bir otaq yaradı. Gördüyünüz kimi də haradasa bir 14-15 kvadratlı bir otaqdır. Buradan da yenə bir ətraflı çəkirəm. Genişliyi göz qabağında. Kukuna, studiya, zal hamısı bir yerdədir. Pəncərələri geniş, əlverişli, gözəl bir pəncərələr var. Buradan keçirik otaqlara bir-bir tanış olağın. Yenə qeyd edirəm, 3-dən 4-ə düzəlmədi. Burada bir balkon var. Sadəcə balkonun qapısı bağlıdır. Burada bir yataq otağıdır, gördüyünüz kimi. Amma evin hörmətli izləyicilər, təmirə ehtiyac var. Demək olar elə padmayak qiymətinə verir evin qiymətində. Sonra sizə təqdimatı deyəcəm. Sol tərəfdə də bura sanoliz hissəsidir. Burada yenə bir yataq otağıdır. Gördüyünüz kimi də haradasa 15-16 kvadrat olar. Bir yataq otağı da hörmətli izləyicilər buradadır. 20 kvadrat burada təxmin olar. Təxmin ölçüləri də eləm hörmətli izləyicilər. Onsuz da kvadrat bəllidir. Ofisi cəmi 216 kvadratdır. Sonda da dəhlizin sonunda burada bir hamamdır. Sanuzeli geniş bir hamamı var. Hörmətli izləyicilər, yenə qeyd edirəm. Bina 22-ci mərtəbənin 15-ci mərtəbəsində 216 kvadratlı qazlı kupçalı bir mənzildir. Əşyalı satışa çıxıb. YouTube-da Sosial Əmlak Bina Evlərinə abunə olmağı unutmayın. Hörmətli izləyicilər, bəyənməyi unutmayın. Kimlərsə evlərini satmaq istəyirsə 055-389-38-08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. Əsas kanalımız da Sosial Əmlak kanalıdır. Orada da bu evlərimizi, bina evlərimizi də izləyə bilərsiniz. Buradan da bir balkona çıxışı da hörmətli izləyicilər. Baxın, balkonun burada çıxışı. Burada manqal xanası zadı da əlavə. Belə, gördüyünüz kimi hər şey qaydasında. Hörmətli izləyicilər, bax, evə təmirə ehtiyac var. Yəni, nəzərinizə çatdırım. Demək olar, padmayakın qiymətinə verir. Bu evin start qiyməti əşyalı 350 min, start qiyməti 216 kvadrat. Real alıcı olsa endirim olmağına yenə də olacaq. Birbaşa sahibinə görüşəcəksiniz. Qiymətlərdə son sözü sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Sosial Əmlak Bina Evlərinə abunə olmağı unutmayın, hörmətli izləyicilər. 350 min start qiyməti 216 kvadrat. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.